mənim üçün özünə baharıdır. Baharından qaraların olmazdı. Yazdıdır, o bülbüllərin xoşavazıdır. Gözəl bülbüllər elə cəhcəh vururdu ki, o cəhcəh indi də qulağımdan səsi getmir. 10 ildə o səsi eşitmirəm mən, heç yerdə eşitməmişəm. Ay qızadın gülənaz, bülbül edər gülənaz. De görüm gözəl kim idi, bülbül yoxsa gülənaz. Qışdan sonra gələr yaz, bülbül edər xoşavaz. Bülbülün oxuduğu həmişə olar gülənaz. De görüm gözəl kim oxudu, bülbül yoxsa gülənaz. Bülbülün nəğmələri gülənazdır gülənaz. Əzizinəm gülənaz, ağlayan çox gülənaz. Bülbül nəğmə oxuyur, ona taydı gülənaz. Qanın canda qaynayan vaxtı insanın ruhu oynayır. Qanı oyanmışdı bir Həsən əminin. Kənddə, obada Novruz gülü, yazlı xatirələri dilə gəlir, yazlı çiçəkli duyğuları oynayırdı. Ta qədimdən həmişə yaxşı keçirilib. İmkanımız daxilində Novruz bayramın elə bir hamı birləşirdi, bir ailə kimi olurdu. O qədər mehribanlıq olurdu, o qədər insanlarda xoşunsiyyət olurdu ki, o bu gündə o günləri xatırlayanda, xatirədir, başqa bir şey deyil. Həmişə Novruzda biz Novruzun son çərşənbəsində heç bir evdə səhərəcən yatmaq söhbəti yox idi. Bütün yaş qrupu ilə adamlar yığılırdı, hərə bir evdə çillə çıxartma deyirdik və o mərasimi yerinə yetirirdik və sübh anında Həkəri çayına yenib, o çayın üzərində çayda elə adamlar olurdu. Əksəriyyət, demək olardı ki, əksəriyyət adam o çayda soyunub çimirdi. Öz o soyuğa, şaxtıya baxmayaraq, o çimmək, o çayda yuyunmaq xüsusi ləzzət edirdi adama.